Neftçalada şöbə müdürünün avtomobili yandırılıb. Yanvarın 28-də səhər saat 4 radələrində Neftçalada rayon icra hakimiyyətinin tikinti və memarlıq şöbəsinin müdiri Rüstəm Tahirovun dövlət nömrəli nişanlı Toyota Prado avtomobili yandırılıb. Hadisə yerinə gələn yanğı söndürənlər yanğının qarşısını ala bilməyiblər. Rüstəm Tahirov isə yanan avtomobili operativ şəkildə başqa yerə evakuasiya edib. Turanın məlumatına görə polis ilkin nəticəyə gəlib ki, avtomobil qəsdən yandırılıb. Lakin rayon polisinin növbətçi hissəsindən bildirilib ki, avtomobil mühərrikin öz-özünə alışması nəticəsində yanıb. Belə ki, park edilmiş avtomobildə heç kim olmayıb. Neftçaladan bildirilir ki, Rüstəm Tahirov rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyevin yaxın adamıdır və onunla birlikdə başqa rayonlarda da çalışıb. Rayondan verilən digər məlumatlara görə, memarla yerli sahibkarlar arasında münaqişə yaşanır və bu hadisənin baş vermə səbəbi onların mülkiyyət hüquqlarının icra hakimiyyəti tərəfindən pozulması ilə əlaqədardır.